Evdəkilərə salam verilişi yenidən efirdədir. Geyimləri və aksesuarları ilə həmişə diqqət mərkəzində olan daha bir tanınmışın evindəyik. İndiyə qədər geyimlərə verdiyim pullarımı 3-dən belə ev alardım. Çəkicən öz naskilərini, corablarını yuyub gedir. 7-17 müsabiqəsinin qalibi İzzət Bağırov evdəkilərə salamda hansı sirlərinin üstünü açacaq? Ən ucuzunu deyin. Ən ucuzu hansıdır? Ən ucuzu bu olar. Neçədir? 60-70 saatım var. Bu həftə Xəzər TV-də. Belə alır, bəs istəyirəm də, siz ala deyil. Səndə məndə səhv tutursan, hə? Ki onu mən utandırmaq istəmirəm. Amma valla o bit fasonda əfərə çıxmaz. Elə bax. Hörmət tamaşaçılar, bu brilliantdır. Aytəkinin təqdimatında. Qaçırmayın.